Usta olarak neçə oruçluq, neçə usta işləyir? Həmin binada cəmi 2 dənə usta işləyirdi. Biz dedik, necə belə azdır? Yəni, normalda həyat evində 2-3 dənə usta işləyirdi bu boyda bina. Deyir, ustalarımı bölüşdürmüşük o birisi binalarda. Abşeron rayonu Heydər Əliyev prospekti 167-də yerləşən Av Park yaşayış massivinin 29 saylı küçəsində yarım tikili binalardan pulunu verib evinə hələ də ala bilməyən bir neçə sakin Muğam TV-yə öz şikayətləri üçün müraciət ediblər. Onlar bildiriblər ki, MTK rəhbərliyinin ev müqaviləsində yazdığı kimi 2023-cü ildə 1, 2, 3, 4, 5, 6, 7 və 8-ci binalardakı mənzillər sahiblərinə verilməyib. Şikayetçi Etibar Abdurrahmanovun sözlərinə görə binalarda ara kəsmələr hazır deyil. Təmirdən isə belə söhbət gedə bilməz. Nəhəyin çox mərtəbəli binada işçi əməyi azlıq edir. Bu gedişlə mənzillərin nə zaman sahiblərinə verilməsi isə dəqiq məlum deyil. Sözü gedən binalardan ev alan Mansur Şahbazov bildirir ki, bu MTK rəhbərliyinin verdiyi açıqlamaya görə bu ayda ara kəsmələr hazır olacaq və təmirə başlanacaq desə də, ancaq bugün gördükləri mənzərə başqa bir vəziyyətdədir. Üstəlik, bu mənzillərin kupçası da verilməyib, müqavilə ilə alqı-satqı olunub. MTK-dan isə şikayətçilərə yazılı şəkildə bildirilib ki, binadan ev alan şəxslərə müxtəlif vaxtlarda mənzilləri təhvil veriləcək. 2023-ün il ayında Afbakda mənzil almışam, tam ödənişini eləmişəm, 68 kvadrat, 44.200 manat pul ödəmişəm. Mənə demişdilər, mart ayında təhvil verəcək, ara kəsmələri demişdilər, oktyabr ayında hazır olacaq. Yəni, mən nədən narahatam? Yəni, tikinti ümumiyyətlə yəni, çox zəif səviyyədə gedir. Dediyi qaydada da yəni, getmir, heç nə ara kəsmələr hazırdır. Mart ayda hələ binanın heç 80% hazır deyil. İndi mənə axırıncı dəfə görüşəndə prorab demişdi, ilin axırına hazır olacaq. İndi də həmin sastav dəyişdi. Biz də narahatdıq ki, buranın yəni, kim baxır bura? Biz də bilək ki, bu nə vaxta konkret bizə bir söz desinlər ki, konkret bu tarixdə sizin binanız yəni, təhvil verəcək. Mən də digər iştirakçılar üçün 2021-ci il iyun ayında Ağ Parkdan bir otaqlı mənzil götürmüşəm. Bizə belə bir mənzili satan, satış mənzili məlumat verdi ki, 2022-ci ilin mart ayında mənzil üçün təhvil veriləcək. Ola bizə 2 ay, 3 ay gecikmə olar. Biz iyun, iyul, eyb yox, biz təhvil edirik. Amma baxmayaraq 2022-ci ilin iyun ayı, bugün də 2024-cü ilin mart ayı, təxminən üstünə 2 il keçib, hələ heç bir hazırlıq yoxdur. Ödənişlərimiz vaxtı-vaxtında ödənilir. İlk ki, ödənişləri ilətmişik. Və qalan ödənişlər də hamısı qrafik əsasında ödənilir. Heç bir gecikmə olmayıb. Amma bizə gecikdirən bir də mənzilin geç tədvir verilməsidir. Hətta bizdə olan məlumatlara görə ara kəsmələr də hələ bölünməyib, mənzillərin ara kəsmələri. Biz istəyirik o evi biz keyfimizdən almamışıq. İstəyirik ki, subay evladımız var, istəyirik ki, ailə qursun. 33 yaşı var, onu bugünlər meydan edə bilmirəm. İstəyir sərbəst mənzil olsun. Ona görə biraz narahatçılığı var. Mən istəyirdim ki, o mənzil vaxtında təhvil verilsin. Bizim də arzularımız, uşağın da arzuları həyata keçsin inşallah. 2023-ün sentyabr ayında almışam evi. Deyiblər ki, vəd edirlər ki, martda üzrə ara kəsmələr falan hamısı hazır olacaq. Lakin yəni, işin gedişatına baxırıq ki, yəni nəinki mart, hətta bir il sonra belə hazır olacaq şəkildə deyil də. Yəni gəlmiş 2-3 dəfə də baxmışıq. Yəni ki, yalandan gözləyin deyirlər, vəd edirlər, lakin yəni insan görür ki, həqiqətən də o hazır olmayacaq. Ona görə də bizə narahatıq ki, yəni bu məsələ ilə bağlı bir aydınlıq olsun. Ona görə müraciət edirik neçə dəfə, yəni ki, yəni, bax, 45.500 manat. Ödənişin hamısını çox olmaq edəmişsiniz? Bəli, bəli, tam nəqd şəkildə eləmişim. Bir də ki, binada nə cür tikinti gedib? Yəni, hansı işlər gedib, hansı işlər gedib? Yəni, tikinti belə deyim də, tikinti dedilər ki, mart ayında ara kəsmələr artıq planlı şəkildə sizdən soruşulacaq, yəni necə istəyirsiniz o şəkildə də. Yəni, o suallar hələ ki, heç verilməyib bizə. Dedilər sonra aprel ayına, may ayına. İndi də gedib baxırıq ki, yəni, insan görür ki, yəni, o tezlikdə gedmir deyir ki, o gəlib çatdıra bilməzlər. Yəni, mümkün deyil o işin gedişatı. Bu gedişatla o həmin vəd etdikləri vaxtda. Əslində demişdilər, aprelə, maya üzrə evlər təhvilə veriləcək təmirə. Yəni ki, təmirə veriləcək ki, təmir eləyəsiniz.
Lakin yani, o kısa müddətdə onlar mümkün deyil ki, versinler de. Yani bize de yalandan vəd edirlər ki, hazır olacaq, lakin vaxt uzanacaq. Yani, siz mənzil mənziliniz yarımçıq? Mənzil, bina yarımçıq əvvəl yarımçıq etdi. Yani ki, tam başı tikilməmişdi. Yani, mərtəbələr, ara kəsmələr hələ olunmamışdı. Hələ hal-hazırda da yani, elə eyni vəziyyətdə demək olar. Sizə nə vaxtda təhvil veriləcəyi yazılıb? Müqavilədə səhv eləmirəmsə, yəni aprel ayında, may ayında təhvil veriləcəyi yazılıb. Ara kəsmələr müştərinin istəyi ilə bağlı yəni, ona uyğun olunacaq. Amma hal-hazırda onunla bağlı yəni, bizə soğuk sual verilməyib. Yazanda da yəni, müddəti yəni, biraz sonra deyirlər. Müqaviləyə əsasən 2 ildən 4 il ərzində kupça veriləcək. Yəni ki, amma mənzilin mərtəbəsi, nömrəsi və mənzilin nömrəsi, kvadratı hamısı hesablanıb müqavilədə qeyd olunub. Lakin kupçanı 2 ildən 4 il ərzində bizə veriləcək, qeyd olunub orada da. Qızıma ev almışam 23-cü ilin 29 martdan. Hələ də hazır deyil, nə bilim. Nağdıda Pulunu vermişik. Böyün-böyün səhər-səhər nə vaxtı ilə gözləyirik ki, hələ də vermirlər. Sizin müqabiləniz var mı? Hər şey var, hamısı. Hə, tam da ödəniş eləmişsiniz? Tam ödəniş eləmişik, bəli. Yəni, yerinə getmişik. Hələ hazır deyiliz. Sizi kimsə qarşılayıb mı? Orada axıranlar, hə. Oranın icraçısızadır, nə bilim. İş icraçısızadır hamısı. Nə deyiblər bu barədə? Dedilər, arxayın olun, gəlib hazırına gələsiniz. Bir müddət sonra Avpark rəhbərliyi şikayətçilərlə görüşmək üçün onları ofisə çağırdı. Hara ki aparırsınız onları? Rəhbərliyi harada oturur? Ofis bura deyil. Haradadır ofis? İçəridədir. Xeyli gözlədikdən sonra görüşdən çıxan sakinlər Avpark rəhbərliyinin artıq tikintiyə nəzarət etdiklərini və ilin sonuna qədər sözü gedən binaların təhvilinin başa çatacağını dediklərini bildiriblər. Rəhbərliyi ilə görüşdük. 5-ci binanı ilin axırına dedilər, məsələn, orada 2 ilə 7 yoxsa 1 ilə 7 dəqiq yanında onlar 1-2 aya məsələn söz verdilər. Bizə Cəmal müəllim. O buranın ikincisinə baxır. Yəni o indi əvvəl investor işi görürdü, indi Avpark'ın özü görür. Bu işi sizin bu Avpark'da bu tikinti işini Avpark özü mü həyata keçirir yoxsa hansısa investorlarla həyata? Hal-hazırda Av şirkəti tikinti hər bir şeyi özü görür hal-hazırda. Yanvardan sonra bəli. Yanvardan öncə məsələn hansısa bir şirkət nə ola bilər ki işləyib. Amma bizə hal-hazırda dedilər ki bundan sonra artıq bütün yanvardan sonraki işləri özləri görəcəklər. Və ilin axırına kimi bütün binalarda işlərin bitəcəyini bizə dedilər. Bu haqda bizə sənət veriləcək. Necə? İşin ləngiməsində səbəb oldu ki, bundan öncə işləri özləri görmədiklərini, hansısa bir şirkətlə, məsələn, yəni tikinti şirkəti ilə və ya kimləsə iş gördüklərini tələb edə bilmədiklərini görə. İndi amma dedilər ki, bütün işləri öz öhdəmizdədir deyə nəzarəti tam gücləndirib, hamısını vaxtı-vaxtında verəcək. İki bina təhvil olunacaq, demədilər sizə? İki bina təhvil olunacaq. Hansı binalar? 1 ilə 8-ci binalar Ramazan ayı ərəfəsində təhvil veriləcək, digər binalarda növbə ilə. Və bunu ümumiyyətlə təsdiq edəcək bir sənəd verdilər mi? Verəcəklər, dedilər verəcək. İlin sonuna qədər təhvil veriləcəyinə dair rəsmi sənəd cavab verdi, sənəd verəcəklər.